sonra Azərbaycandır. Bakı vaxtı ilə saat 10-dur. Azərbaycan televiziyasının efirində ASTV xəbəri izləyirsiniz. Xəbərlərin 10 buraxılışını Cavid Sadıqov təqdim edir. Salam, hər vaxtınız xeyir. Ölkə və dünya gündəmi ilə qarşınızdayıq. Azərbaycan və Ermənistan inanılmaz irəliləyiş əldə edib və uzun yol qət edib. Amerika Birləşmiş Ştatları Dövlət Departamentinin sözcüsü Matthew Miller mətbuat konfransı zamanı belə deyib. Sülh sazişi hər iki xalq və ümumilikdə regionda sülh, stabillik və təhlükəsizlik üçün çox vacibdir. İnanırıq ki, sülh mümkündür, lakin burada tərəflərin çətin qərarlar qəbul etməsi, kompromisə getməsi tələb olunur. Fikir ayrılığını həll etmək və sazişə nail olmaq üçün tərəflərə təkan verməyə davam edəcəyik, deyə Dövlət Departamentinin rəsmisi bildirib. Mina problemi Birləşmiş Millətlər Təşkilatının New York-dakı mənzil qərargahında keçirilən yüksək səviyyəli siyasi forum çərçivəsində gündəmə gətirilib. Dayanıqlı inkişaf məqsədlərinə nail olmaq və heç kəsi kənarda qoymamaq naminə mina və partlamamış hərbi sursat fəaliyyətləri adlı tədbirdə bildirilib ki, bu problem Azərbaycan, o cümlədən bəşəriyyət üçün mühüm əhəmiyyət kəsb edir. Minalar insanların təhlükəsizliyi üçün böyük təhdid olaraq qalır. Təxminən 3400 azərbaycanlı mina partlayışının qurbanı olub. Onlardan 600-ü ölümlə nəticələnib. Həyatını itirənlərdən 358-i uşaq, 30-u qadındır. Vurğulanıb ki, dayanıqlı inkişaf məqsədlərinin icrasında qarşıya çıxan əsas problemlərdən biri beynəlxalq sülh və rifahın təmin olunması sahəsində qlobal təşəbbüslərə kölgə salan mina problemi məsələsidir. Bu baxımdan Azərbaycan dünyanın 5 ən çox minalanmış ölkələri siyahısına daxil edilib. Minaların işğaldan azad olmuş ərazilərin yenidən qurulması və bərpası prosesinə yaratdığı maneələrlə yanaşı Azərbaycan vətəndaşlarının məhz minaların qurbanına çevrilməsi nə səbəb olur və bu məqsədlə ölkə prezidentinin təşəbbüsü ilə 18-ci dayanıqlı inkişaf məqsədi irəli sürülmüşdür və tərəfimizdən bu təşəbbüsün reallaşdırılması üçün 18-ci dayanıqlı inkişaf məqsədinin layihəsi hazırlanaraq yerli və beynəlxalq ictimaiyyətə təqdim olunmuşdur. Məhz 4-cü könüllü milli hesabatda da cənab prezidentin təşəbbüsü olan 18-ci dayanıqlı inkişaf məqsədi haqqında onun mahiyyəti, məqsədi ətraflı şəkildə izah olunmuşdur. Birləşdi 2024 təlimin davam edir. Qazaxıstanda keçirilən təlimlərdə bugün yüksək səviyyəli müşahidəçi günü keçirilir. Azərbaycandan da nümayəndə heyəti təlimləri izləyirlər. Hərbçilər isə bugünə də müxtəlif təlim tapşırıqlarını yerinə yetiriblər. Azərbaycan Hərbi Hava Qüvvələrinin hərbi qulluqçuları pilotsuz uçuş aparatı vasitəsilə uçuşlar həyata keçirərək şərti düşmənin yerüstü hədəflərinin koordinatlarını təyin ediblər. Quru qoşunların hərbi qulluqçuları isə şərti düşmən qüvvələrinin müqavimətinin qarşısını alaraq onun canlı qüvvəsini və döyüş texnikasını məhv ediblər. Komandalarımız qrup şəklində sürətlə şərti düşmənin arxasına sızaraq mövqeyin ələ keçirilməsi, eləcə də hakim yüksəkliklərin və yolların nəzarət altında saxlanılması üzrə tapşırıqları icra ediblər. Ötən gün isə Azərbaycan Hərbi Hava Qüvvələrinin aviasiya vasitələri döyüş atışlı təlim məşq uçuşlarını icra ediblər. Təlimin planına uyğun olaraq Su-25 ML tipli təyyarələrdən uçuşların yerinə yetirilməsi, həmçinin müxtəlif hündürlüklərdə çətin pilotaj və döyüş manevrləri üzrə tapşırıqlar icra olunub. Xarici xəbərlərə keçid alırıq. Amerika Birləşmiş Ştatlarının sabiq prezidenti Donald Trump ona qarşı sui-qəsd cəhdindən sonra ilk dəfə ictimaiyyət qarşısına çıxıb. Respublikaçılar Partiyasının Milwaukee şəhərində keçirilən qurultayında iştirak edən Trumpın rəsmi olaraq prezidentliyə namizədliyi irəli sürülüb. Bundan bir qədər əvvəl isə eks-prezident senator James David Vance-in vitse-prezident postuna namizədliyini elan edib. Xatırladaq ki, hər 4 ildən bir Amerika Birləşmiş Ştatlarının iki əsas partiyası, Respublikaçılar
iştirakçılar və demokratlar prezidentliyə namizədini rəsmi olaraq seçmək və seçki qabağı kampaniyanın son mərhələsinə hazırlaşmaq üçün qurultay keçirir. Demokratlar partiyasının qurultayı gələn ay Chicago'da keçiriləcək. Bu arada, hörmətli tamaşaçılar, Amerika Birləşmiş Ştatlarının keçmiş prezidenti Donald Trump'a qarşı vəzifədən getdikdən sonra məxfi sənədləri öz iqamətgahında saxlanması barədə irəli sürülən ittiham ləğv olunub. Florida ştatında olan dairə hakimi Aileen Cannon bildirib ki, ittihamı irəli sürülən prokuror Jack Smith qanunsuz olaraq bu vəzifəyə təyin edildiyi və səlahiyyəti olmadığı üçün ittiham ləğv edilir. Donald Trump sosial media hesabında Floridada irəli sürülən qanunsuz ittihamın ləğvinin Amerikanın birləşdirilməsi yolunda ilk addım olduğunu yazıb və ona qarşı irəli sürülən digər ittihamların da bu cür ləğv olunacağını bildirib. Birləşmiş Millətlər Təşkilatının Fələstinli Qaçqınlarla İş üzrə Agentliyinin Qəzadakı direktoru və humanitar məsələlər üzrə koordinatoru Mavini Scott Anderson Xan Yunis şəhərində Nasir tip kompleksini ziyarət edib. Qəzada 9 aylıq fəaliyyəti dövründə ən dəhşətli səhnə ilə qarşılaşdığını deyib. Son 2 gündə Qəzanın intensiv bombalanması nəticəsində xəstəxanaya 100-dən çox yaralının daxil olduğunu deyən Anderson tip müəssisəsində çarpayların gigiyena avadanlığının çatışmadığını, elektrik enerjisinin tez-tez kəsilməsi səbəbindən havalandırma sisteminin normal işləmədiyini bildirib. Birləşmiş Millətlər Təşkilatının rəsmisi Qəzada dərhal atəşkəsin bərqərar edilməsinin, girovların geri qaytarılmasının, Qəzə əhalisində normal həyat şəraitinin bərpası üçün imkan verilməsinin vacib olduğunu vurğulayıb. Avropa İttifaqı İsrailin 5 vətəndaşına və 3 hüquqi şəxsinə qarşı sanksiya verib. Onlar Yordan çayının qərb sahilində və Şərqi Qüdüsdə fələstinlərə qarşı ciddi və sistematik hüquq pozuntusunda günahlandırılırlar. Aralarında Həmasın girov götürüldüyü İsraillərin qohumları tərəfindən yaradılan TZAV 9 qrupu da var. Bu qrup Qəzə zolağına göndərilən humanitar yardımın, ərzaq, su və yanacağın mütəmadi olaraq yolunu kəsdiyi üçün sanksiyalar siyasına düşüb. Avropa Komissiyası Macaristanın Avropa İttifaqı Şurasına prezidentliyi dövründə ev sahibliyi edəcəyi qeyri-rəsmi görüşlərə baykot elan edib. Bu addım Macaristanın baş naziri Viktor Orbanın Moskva və Pekinə mübahisə doğurmuş səfərlərinə cavab olaraq atılıb. Avrokomissiya Avropa İttifaqının nazirlər səviyyəsində qeyri-rəsmi konferanslarına komissarlar göndərməyəcək. Onların əvəzinə görüşlərdə komissiyanı yüksək rütbəli məmurlar təmsil edəcəklər. Bu barədə Avropa Komissiyasının nümayəndəsi Erik Mamer açıqlama verib. O həmçinin Avropa Komissiyasının Macaristana ilk rəsmi səfərinin də ləğv edildiyini bildirib. Xatırladaq ki, Viktor Orban iyulun əvvəlində Moskva və Pekinə səfərlər edərək bu ölkələrin dövlət başçıları ilə görüşlər keçirmişdi. Bu səfərlər Avropa İttifaqı rəhbərliyi tərəfindən birmənalı qarşılanmamışdı. Ölkə xəbərləri ilə davam edirik. Bugün Aşura günüdür. Məhərrəm ayında olan savaş haqsızlığa, işğala qarşı cəhd idi. Bugün dünya müsəlmanları geniş şəkildə əzadarlıq məclisləri keçirir. Aşura günü ilə əlaqədar Azərbaycan məscidlərində də dini mərasimlər keçirilir. Hər il olduğu kimi bu ildə Aşura günündə qanvermə aksiyaları təşkil olunur. Qanvermə aksiyalarında iştirak edərək öz mövqi və həmrəyliyimizi aydın formada göstərə bilərik. Məlumdur ki, ölkədə çox insanın qana ehtiyacı var. Qeyd edək ki, bu il iyulun 7-sində başlayan Məhərrəm ayı avqustun 24-ündə başa çatacaq. Ayağı yaşayış binasının divarı ilə metal boru arasında sıxılıb qalan 9 yaşlı uşaq xilas edilib. Fövqəladə Hallar Nazirliyinə Gəncə şəhəri Tağı Arani küçəsində azyaşlının köməksiz vəziyyətdə qalması barədə məlumat daxil olub. Əraziyə cərib olunan xilas edicilər uşağı vəziyyətdən çıxarıb. COP29 ilə bağlı beynəlxalq təşəbbüslər qrant müsabiqəsi elan edilib. Müsabiqəni Ekologiya və Təbii Sərvətlər Nazirliyi, Qeyri-Hökumət Təşkilatlarına Dövlət Dəstəyi Agentliyi birgə təşkil edib. Sənədlərin qəbulu iyulun 16-sından başlayacaq. Bir ay davam edəcək. Təqdim olunan layihələr qlobal iqlim dəyişmələri mövzusuna uyğun olmalıdır. Bir qeyri-hökumət təşkilatı yalnız bir koalisiyada təmsil oluna bilər. Əsas icraçı qeyri-hökumət təşkilatı layihəni agentliyin saytında xüsusi bölmə vasitəsilə elektron qaydada təqdim etməlidir. Və bu prosesin davam etdirilməsi məqsədi ilə hazırda qeyri hökumət təşkilatlarının səsini eşitmək, onların ideyalarını həyata keçirtmək, nəzərə almaq,
Eyni zamanda COP29 prosesinə onların töhfələrini vermək və nəzərə almaq məqsədi ilə bu müsabiqənin həyata keçirilməsi qərar qəbul olundu. Orta qrant müsabiqəsində maksimal hədd 30.000 manat, böyük qrant müsabiqəsində isə 50.000 manat həddindədir. QHT-lər bu müsabiqəyə yalnız koalisiya şəklində müraciət edə biləcəklər. Sonda qaynar xəttimizi xatırladırıq. 051-511-1956 nömrəsindən qarşılaşdığınız hadisə və mövzular barədə bizə yaza bilərsiniz. WhatsApp və Telegram hesablarımız 24 saat aktivdir. Belə hörmətli tamaşaçılar, ATV Xəbərin saat 10 olan buraxılışını təqdim etdik. ATV Xəbərin növbəti buraxılışında görüşmək ümidi ilə salamat qalın.